İndi biz nəyi öyrəndik? Üçlü Max'da. Üçlü Max'da öyrəndik ki, bunda interfeysi var. İnterfeys də nədən ibarətdir? İnterfeys ondan ibarətdir ki, onun baş paneli var. Baş paneldə bütün əmrlər, bütün instrumentlər yerləşir. Sonra isə baş panelin aşağı hissəsində müəyyən alətlər yerləşir ki, onların köməyi ilə biz əməliyyat apara bilərik. Ondan əlavə sağ tərəfdə yaratma paneli var. Yaratma paneli isə bizə müxtəlif formalar yaratmaq üçün imkan verir. Və aşağıda animasiya üçün, yəni hərəkət vermək üçün panel yerləşir. Onun vasitəsilə biz müxtəlif hərəkətləri elətdirə bilərik. Əsasən bu hərəkət kino hazırlamaq, sonra multiplikasiya eləmək üçün lazım olur. Və yaxud hər hansı bir hərəkət vermək üçün də olabilir. İndi biz yaratma paneli ilə işləyəcəyik. Yaratma paneli də nədən ibarətdir? Orada biz müxtəlif həndəsi figurlardan ibarət formalar tapa bilərik. Biz hər nəyi yaratsa, nəyi düzəltsə həndəsi formadan düzəldirik. Baxmayaraq ki, o forma heç həndəsiyə yaxın da deyil. Ancaq onun əsası, onun başlanğıcı həndəsindən başlayır. Sadəcə götürək, stolu götürək. Birdən-birə bu stol yaranmayacaq, eləyə bilməyək. Qutu formasında görürük biz, dörd bucaqlı formasında görürük. Sonra isə ona qalınlıq vermək vasitəsilə, sonra oradan bu ayaq çıxartmaq vasitəsilə onu biz yarada bilərik. Başqa bir formalar şarın özündən də nəsə düzəltmək üçün, girdə formalar eləyirsə şarın özündən düzəltmək olur. Yaratma panelində müxtəlif formalar var ki, onları biz öyrənəcəyik. Soruşmaq lazımdır, onu necə eləyək? Onu biz elə belə əlimizdən götürə bilməyəcəyik. Mouse vasitəsilə biz eləyə bilərik. Mouse bizə ekranda ox işarəsi verir. O ox işarəsi vasitəsilə biz hara lazımdır, oraya yönəldə bilərik. Bu bir variant. Mouse vasitəsilə işləmək bir variant. İkinci variant, klaviatura vasitəsilə işləmək. Klaviatura vasitəsilə işləyəndə orada artıq biz müəyyən rəqəmlər və müəyyən hərflər vasitəsilə idarə edə bilərik. Yəni, əgər bizdə mouse yoxdursa, biz artıq klaviaturla onu edə bilərik. Mouse-la işləmək çox rahat. Ona görə mouse-un vasitəsilə biz nə edə bilərik? Yaratma panelinə girəndə iki sətir var orada. Həndəsilər adlanır. Geometri həndəsilər. Sonra onun aşağısında pəncərə var, balaca bir pəncərə var. Standart fiqurlar. Nədir standart fiqurlar? Orada görürsən ki, yazılı box, yəni qutu deməkdir. İkincisi, sfer, şar deməkdir. Üçüncüsü, silindir. Dördüncüsü, tipot, çayniqdir. Dördüncüsü, torusdur. Təkər deməkdir, yəni iki tərəflidir. Ondan sonra gəlir konus. Geosfer, o da şar kimi, şarə oxşar bir şeydir. Tub, boludur. Piramid, piramidadır. Ya axırıncı plan... Mouse-la gətirirsən, ox işarəsini qoyursan boksun üstünə, seçmə düyməsini sıxırsan. Sarı işıqla boks əmələ gəlir. Mouse-u top pəncərəsinə gətirirsən, görürsən ki, orada mouse çevrildi, oldu, kres şəkli, plus. Müxtəlif yerdə, harada lazımdırsa, orada saxlayırsan, sonra isə sol knopkanı basır, saxlayırsan, hərəkətə gətirirsən. Sağdan sola, soldan sağa, nə qədər lazımdır, o qədər hərəkət elətdirirsən.